Xüsusi təyinatlar qüvvələr mənsubu Elbrus Abbasada Sarbalovlu. 1981-ci ildə Biləsuvar rayonunun Xırmandal kəndində anadan olmuşam. 1999-cu ildə Biləsuvar rayonunun hərbi komissarlığı tərəfindən həqiqi hərbi xidmətə çağırılmışam. Daxili qoşunların xüsusi təyinatlı qüvvələrində xidmət etmişəm. 2001-ci ildə ETT-ə buraxılmışam. Təxris olduqdan sonra 11 ay mülkiyyətdə olmuşam. 11 ay müddətində hər an xüsusi təyinatlı qüvvələrə getmək üçün can atırdım. 2002-ci ildə fevral ayının 2-sində gizlilər məktəbinə getdim və oradan dedilər ki, xüsusi təyinatlı qüvvələr mənsubları gəlib sizi oradan seçəcəklər. Yəni belə də oldu, mən gizlilər məktəbinə qəbul oldum. 3-cü ay idi, oxuyurdum orada, kursdaydım. Deməli, xüsusi təyinatlı qüvvələr mənsubları gəldi seçim etmək üçün. Və o seçimə gələnlərin birinin adını da çəkə bilərəm. Azərbaycan Respublikasının milli qəhrəmanı Mürziyev Murad həmin zamanlar baş leytenant idi. Deməli, onlar gəldilər, bizə vətənpərvərlik haqqında danışdılar, blanklar verdilər və biz həmin blankları doldurduq. Və dedilər, az müddət ərzində siz xüsusi təyinatlı qüvvələrə qatılacaqsınız, kursa qatılacaqsınız. Və belə də oldu. Kurs başladı 2002-ci ilin aprel ayında. 500 nəfərə yaxın adam seçildi və kursa başladıq. Və bu kursun haqqında bəlkə də eşitmişsiniz danışıblar, kurs çox ağır kursdur. Yəni o vaxtlar həqiqətən də çox ağır keçirdi bu kurslar. Təlimlər altında məşqlər edirdik. Deməli, bu kursa 500 nəfər başladıqdan sonra 42 nəfər qutardıq kursu. 42 nəfər qutardıqdan sonra müvəqqətli başa vurduq kursu və xüsusi təyinatlı qüvvələrə qatıldıq. Xüsusi təyinatlı qüvvələr mənsub olduq. Və bu dövrlərdə bir neçə tapşırıqlarda iştirak etdik. Aprelə qədər bir çox tapşırıqlarımız oldu, uğurlu tapşırıqlarımız oldu. Yağı düşmənə öz gücümüzü dəfələrlə də göstərmişdik. Sonra 2016-cı ildə aprel döyüşləri başladı və orada da yaxından iştirak etdik. Və bir daha sübut elədik ki, xüsusi təyinatlı qüvvələr nəyə qadirdir. Hamının bildiyi kimi bir amalımız var idi. 30 ildə olan torpaqları azad etmək idi yağı düşmənlə. Və bu minvandan biz gecə-gündüz durmadan məşqlərimizi edirdik. Savadımızı artırırdıq, kurslar keçirdik, bir neçə dövlətlərdə kurslarda olmuşuq. Biz vaxtımızı boşa verməmişik. 2016-cı ilə qədər olan tapşırıqlarda yaxından iştirak etmişik. Qarabağ müharibəsi başladı və burada bizim ilk başlanğıc işimiz başladı. Füzuli rayonunun Cocuq Mərcanlı kəndi deyilən, Lələtəpə deyilən istiqamətinin sol istiqaməti, canıb istiqamətindən. Ön xətt yarıldı və bizim fəaliyyətimiz başladı. Demək olar ki, yaxın məsafədən döyüşlər getdi, çox ağır döyüşlər getdi. Yaralılarımız oldu, şəhidlərimiz oldu. Düzdür, ağır idi. Amma amalımız bir idi. Yenə dediyim kimi, torpaqlarımızı işğaldan azad etmək, ancaq irəli getməyə fikirləşirdik. Ağırlı kəsilmədən tapşırıqlar verilirdi. Tapşırıqları uğurla yerinə yetirirdik. Ayın ikisi ön xətti keçdikdən sonra ağır döyüşlər başladı və mən orada kəşfiyyatçı, radioteleqrafçı vəzifəsində çalışırdım. Mən komandirin yanında radioteleqrafçıydım. Və mən bütün əmrlər mənə gəlirdi və mən də şəxsiyyətə çatdırırdım əmrləri. Komandir mənə verirdi, mən də şəxsiyyətə çatdırırdım. Ardı kəsilmədən tapşırıqlar verilirdi və biz bunu canla başına yerinə yetirməyə çalışırdıq. Həddindən artıq güclü döyüşlər getdi. Mən belə deyərdim ki, Füzuli istiqamətində ən ağır döyüşlər getmişdi. Canlı
Cəbrayıl səddinin yarılmasında. Verilmiş tapşırıqlara görə Cəbrayıl istiqamətinə döyüş tapşırıqları aldıq və bu əmri yerinə yetirmək üçün əməliyyata keçdik. Və Cəbrayıl səddinin yarılmasında ağır döyüşlər getdi. Bu sədd yarıldı və düşmən səngərinə girdilər. Və müvəqqətilə yerinə yetirildi. Ayın ikisi düşmənin ağır artilleriyası zamanı mən ağır yaralandım. Və həmin vaxtı təxliyə olmaq üçün bizi təxliyə edən şəxslər ayrılmışdı əvvəlcədən. Mən onu da qeyd etmək istəyirəm ki, mənim qardaşım, o da xüsusən qüvvələrdə hal-hazırda xidmətdədir. Onlar xilas etmə qrupunda idilər. Mən şəxsən qardaşımı xilas edib, xilaskarımdır demək olar. Məni döyüş meydanından həqiqətən də o çıxardı. Həmin vaxtı təxliyə olduqdan sonra Əhməd Bəyli qospitalına gətirildik və orada ilk tibbi müayinə keçirildikdən sonra hərbi qospitala göndərildim. Bir ay müalicə aldıqdan sonra təzədən ayın ikisi döyüş bölgəsinə qayıtdım. Və döyüş bölgəsinə qayıtdım. Düzdür, Şuşa ətrafında gedən döyüşlərdə iştirak etdim, amma Şuşada döyüşdə iştirak edə bilmədim. Və həmin vaxtlarda şükürlər olsun ki, torpaqlarımız azad oldu, yağı düşməndən azad oldu. Cənab Prezident bu məlumatı hamıya çatdırdı. Biz də həmin vaxtı Şuşa ətrafında gedən döyüşlərdə idik. Daşaltı deyilən istiqamətdə idik, təminat daşmaqla məşğul idik. Düzdür, vəzifəm o deyildi, amma ki, köməkliyin məqsədilə mən orada idim, yaralı vəziyyətdə. Döyüşlər bitdikdən sonra Şuşanın müdafiəsi üçün bir neçə gün, bir neçə aylarla orada qaldıq, oranın müdafiəsi və mühafizəsini saxladıq. Ondan sonra isə qayıtdıq əvvəlki xidmət yerimizə. Mənim səhətimdə ciddi problemlər olduğu üçün təxris olmaq məcburiyyətində qaldım və mənə təxris elədilər. Təxris olduqdan sonra mülkiyyətə başladıq. Mülki həyatda bir neçə dəfə işlə bağlı müraciət etdik və Əmək Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən bizə işlə təmin etdilər. Mən hal-hazırda 4 saylı dost xidmətlər mərkəzində çalışıram. Gözəl kollektivimiz var, hamıdan razıyam burada işimizdən də həmçinin. Hal-hazırda xidmətdə olan qardaşlarımız var, döyüşçü yoldaşlarımız var, möhkəm olsunlar, mətin olsunlar. Vətən deyiləndə, vətəni mən belə başa düşürəm, vətən evdən, ailədən başlayır. Ümumiyyətlə, adam anasına, atasına, yaxınlarına necə baxırsa, vətən odur, vətən oradan başlayır. Vətəni mən elə başa düşürəm. Yəni, biz kim üçün oradayıq? Ən yaxınlarımız üçün, düzdürmü? Bizim nətər də evimizdir, işimizdir, ailəmizdir. Yəni, biz qorumasaq, onu kim qoruyacaq? Mən elə başa düşürəm. Üçüncü qrup əhli olsam da, düzdür, döyüşə bilməzəkdir. Yəni, ən azından vətən üçün, millət üçün əlimizdən gələn eləyərik.